Məşhur Britaniyalı müğənni George Michael 53 yaşında vəfat edib. Azvijnaz BBC istinadən xəbər verir ki, ifası öz evində dünyasını dəyişib. Müğənninin ölüm səbəbi hələ bilinmir. Qeyri-rəsmi məlumatlara əsasən müğənni ürək tutmasından vəfat edib. Qeyd edək ki, 2 qat Grammy mükafatı laureatı George Michael'ın albomlarının ümumi satış tirajı 100 milyon nüsxəyə yaxındır. Michael 1963-cü ildə Londonda anadan olub. O 1980-cı ildə Wham duetində öz karyerasına başlayıb. Qrup dağıldıqdan sonra o solo fəaliyyətə başlayıb. Musiqiçi cəmi 6 solo albom buraxıb. Silver screen and dark.